Amerikan filmlerinde gördüğünüz bu muhteşem köprü Golden Gate Bridge adlanır. Bu Golden Gate Bridge de hansı ki öz gözelliğiyle dünyada en güzel köprüler sırasındadır ve 1932 yılında San Francisco ve Marin County arasında bir köprüye ihtiyaç olduğu için yaranmıştır. Yani çünkü bu şehirler arasında gidiş gelişin ancak botla, gemiyle olduğu bir dövrdə belə bir körpüyə ehtiyac var idi və 1932-ci ildə təməl qurulmuşdu. 1937-ci ildə tamamlanan bu körpü ilk öncə sarı rəng, yəni qızıl rəng adından göründüyü kimi Golden Gate, qızıl qapı adı kimi rəngini də sarı eləməyi düşünmə. Amma sonradan isə bunun rənginin qırmızıya, yəni bunun memarı qırmızı rəng təklif edib və həm ətrafdakı ətraf aləmə daha uyğun bir rəng olar, həm də ki Amerikan donanmasının bunu daha rahat görməsi üçün yəni belə bir rəngi təklif edib və körpünün rəngi qızıl yox, qırmızı rəng olub və körpü üzərindən hər il, yəni daha doğrusu gündə 100 minlərlə maşın keçir. Həmçinin maşınlar üçün olduğu kimi həmçinin burada velosiped və piyadalar üçün də yer ayrılmışdır. Körpü 2,73 kilometr uzunluğa və 227 metr hündürlüyə malikdir. Böyüklüyünə görə dünyanın ən böyük körpülər sırasında 7-ci yerdədir. Bugün də sizə mən bu körpü haqqında video çəkmək istəyirəm. Körpünün görünüşü və özüm gəlib görmüşəm. Çünki San Francisco-ya gəlib Golden Gate Bridge görməmək yəni mümkün deyil. Və bu körpünü mən gördüyüm qədər də sizlərlə paylaşmaq istəyirəm və sizə göstərim necə bir yerdir. Görməyənlərə də qismət olsun. San Francisco körfəzi tərəfə keçəcək indi körpünün bu tərəfindən və buradan digər tərəfə keçmək üçün yəqin ki yəni körpünün üstünə qalxmaq üçün The East Way deyirlər, yəni bu yol buradan gedir və aşağıdan qalxıb körpüyə qalxacaq, çox güman ki, çünki bu yolda bağlıdır, burada bir dənə yol var, bura bağlıdır. Ya təmir gedir, ya bağlıdır, bilmirəm, amma digər yolun istifadə eləməyi tövsiyə elədilər. Daha doğrusu yazı qoyublar ora. Və nəhayət bu körpün üzərinə gəldim, çatdım. Golden Gate Bridge körpüsünün düz üzərindəyəm və yanımın bu tərəfdə sizə bayaq dediyim o Alcatraz həbsxanasını göstərmək istəyirəm, deyib burada. Alcatraz həbsxanası və onun digər yanında Bay Bridge körpüsü, yəni Oakland şəhəri ilə San Francisco şəhərinin arasında olan Bay Bridge körpüsü və buradan
Digər tərəfdə San Francisco Downtown, San Francisco mərkəzi var və digər tərəfimiz də arxa tərəfdə gördüyünüz bu dağlar və sakit okeandır. Happy New Year! Ətrafında, hansı ki San Francisco tərəfində burada körpüyə pullu keçid üçün qapılar var, maşınlar keçənlər pul ödəyirlər, hansı ki San Francisco'ya, Oakland'dan San Francisco'ya gələn maşınlar, bu körpü üzərindən gələn maşınlar hamısı pul ödəyirlər. Burada qiymətini dəqiq bilmirəm, 15-17 dollar arası olmalıdır, 7-8 dəqiq yadımda deyil. Burada körpünün maketi var. Hansı ki gözəl bir görünüşlü körpüdür. Zəncir şəklində. Maketi var və gözəl bir Amerika bayrağı var. Ətrafında da körpü və burdan da view var. Səsə görə yenə də üzr istəyirəm. Çox dəhşət külək var. Burada da başqa bir balaca bir muzey kimi bir yer yaradıblar. Hansı ki bu körpünün tikilməyə başlandığından bəri olan şəkillərdir. Daha maraqlıdır bu körpünün əsas quruluşu. Burada da yenə yaradıblar. Burada gördüyünüz bu, onlar Golden Gate Bridge, ortadakı yazılı burada köprünün maketləridir. O yandan çəkmək olur. Maksimuma gedir, yəni o nədir?